Reala baxırsınız. Real sizə zəng elandan xəbər verir. Daha öncəki buraxılışımızda da qeyd etdiyimiz kimi Səudiyyə Ərəbistanı Krallığının investisiya naziri, həmçinin Azərbaycan Respublikası hökuməti və Səudiyyə Ərəbistanı Krallığı hökumətin arasında müştərək komissiyanın həmsədri Xalid İbn Əbdüləziz Əl-Falihin rəhbərliyi etdiyi nümayəndə heyəti zəng elanda səfərdədir. Zəng elan beynəlxalq aeroportuna eniş edən nümayəndə heyəti ilk öncə həmin müştərək komissiyanın həmsədri, həmçinin Maliyyə Naziri Samir Şərifovun keçirdiyi briefingə dinlədilər, qulaq asdılar və onlara həmin bu ərazidə aparılan bərpa quruculuq işləri barədə, həmçinin işğaldan azad olunan ərazilərdə böyük qayıdışa dair birinci dövlət planı haqqında məlumat verildi. Bugünkü səfərlə bağlı daha ətraflı məlumatı isə bizə Maliyyə Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Mais Piriyev verəcək. Buyurun Mais. Deməli, sizin də qeyd etdiyiniz kimi sabah Bakıda Səudiyyə Ərəbistanı Krallığı ilə Azərbaycan hökuməti arasında müştərək komissiyanın 7-ci iclası öz işinə başlayır. İclasdan bir gün əvvəl Səudiyyə Ərəbistanı Krallığının nümayəndə heyəti, geniş nümayəndə heyəti, hansı ki burada həm dövlət hökumət nümayəndələri, böyük heyətdə iştirak edirlər, həm də özəl sektorun biznes nümayəndələri daxildirlər nümayəndə heyətinin tərkibinə. Onlar bugün Azərbaycanın işğaldan azad olunmuş Zəngilan rayonunda deməli səfər ediblər. Səfəri də müşahidə elədiyiniz kimi həm havalimanında geniş təqdimatlar oldu, Azərbaycan Respublikası Prezidentinin Qarabağ üzrə nümayəndəsi Emin Hüseynov və Zəngilan rayonu üzrə xüsusi nümayəndəsi Vahid Hacı geniş təqdimat elədilər, hansı ki işğaldan azad olunmuş ərazilərin yenidən qurulması ilə bağlı dövlət proqramının birinci mərhələsində görülən işlər barədə geniş məlumat verildi və qarşıda duran vəzifələr haqqında ərəb qonaqlara məlumat verildi. Yəni onlarla qarşılıqlı sual-cavab şəklində keçirildi, kifayət qədər maraqla qarşılandı. Ərəb hökumət nümayəndələri eyni zamanda biznes nümayəndələri tərəfindən. Bundan başqa nümayəndə heyəti Zəngilan şəhərinin mərkəzi küçələrində dağıdılmış, viran qoyulmuş bizim yerlərlə tanış oldular. Eyni zamanda hal-hazırda Zəngilan məscidində aparılan yenidən qurma işləri barədə onlara məlumat verildi. Ümumi səfərin əsas məqsədi işğaldan azad olunmuş ərazilərdə bugün görülən işləri onların diqqətində çatdırıldı və qonaqlarda da geniş maraq doğurdu. Eyni zamanda burada aparılan quruculuq işlərinə ərəb şirkətlərinin, ərəb biznes dairələrində dəvət olunur ki, hansı ki onlar da bu işlərdə iştirak edə bilərlər. Təşəkkür edirəm Mais müəllim. Qeyd edim ki, mənim müsahibim Maliyyə Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Mais Piriyevdir. Arxadakı kadrlarda da gördüyünüz kimi Səudiyyə Ərəbistanlı nümayəndə heyəti Ağalı kəndi ilə tanış olurlar. Burada qurulan infrastrukturla tanış olurlar. Həmçinin Ağalı kəndinin yerli əhalisi onları bu cür qarşılayır. Təbii ki, bugünkü səfərlə bağlı daha ətraflı məlumatı növbəti buraxılışlarımızda geniş reportaj şəklində verəcəyik. Odur ki, kanalı dəyişməyin.